بسم الله الرحمن الرحيم، وصلى الله وسلم وبارك على عبده ورسوله محمد وعلى آله وصحبه أجمعين. أما بعد، ən böyük təhlükələrdən biri də insanın bir əməl haqqında bilmədiyi halda halal və ya haram deməsidir. Vallahi məsələ çox təhlükəlidir. Allah subhanahu və ta'ala bu barədə buyurur: وَلَا تَقُولُوا لِمَا تَصِفُ أَلْسِنَتُكُمُ الْكَذِبَ هَذَا حَلَالٌ وَهَذَا حَرَامٌ. Dilinizin uydurduğu yalana əsasən bir işə halaldır və ya haramdır deməyin. Nəhy edib Allah təbaraka və təala. Niyə? Niyə olmaz? لِتَفْتَرُوا عَلَى اللَّهِ الْكَذِبِ. Allaha qarşı yalan uydurmuş olarsınız. Allaha qarşı iftira atmış olarsınız. İnnellezîne yefterûne alallâhil kezibe lâ yuflihûn. Allaha qarşı yalan uyduranlar heç vaxt nicat tapmayacaq, yəni onlar qurtulmayacaqlar. Lâ yuflihûn. Onlar nicat tapmayacaqlar. Alimlər buyurur ki, bu dünyada ən böyük cinayət, təhlükə insanın bir hökm haqqında bilmədiyi halda, yəni bilmir Allahın hökmü nədir, halaldır yoxsa haramdır. Allahın hökmünü bilmədiyi halda bir işə halaldır və ya haramdır deməsidir. Ən böyük cinayət hesab edilir. Ona görə insan, xüsusən mömin, dilini qorumalıdır, Allaha qarşı iftira atmaqdan çəkinməlidir, bir işə halaldır və ya haramdır demə, Allahın hökmünü bilmirsənsə. Və sallallahu və səlləmə və barək alə abdihi və rasulihi Muhammed. İxlasla.com saytı tərəfindən təqdim olundu.